Özünü məşğulluq istiqamətində 17362 nəfərin qeyd olunduğu kimi demək proqrama cəlb edilməsi həyata keçirilmişdir. Onlardan 5610 nəfəri qadınlar, 339 nəfəri şəhid ailə üzvləri, 1246 nəfəri məcburi köçkünlər, 74 nəfəri ünvanlı sosial yardım alanlar, 312 nəfəri cəza çəkmə müəssisələrindən azad olunmuş şəxslər, 2973 nəfəri isə gənclər təşkil etmişdir. Öz məşğulluq istiqamətində digər dövlət orqanları ilə və tərəf müqabillərimizlə layihələrimiz də geniş şəkildə davam etdirilmişdir. Belə ki, Dünya Bankı ilə birlikdə icra edilən məşğulluğa dəstək layihəsi çərçivəsində 5025 nəfər, Mərkəzi Bank, Banklar Assosiasiyası və Kommersiya Bankları ilə birlikdə icra edilən özünü məşğulluğa dəstək layihəsi çərçivəsində 292 nəfər, Kobiya ilə birlikdə icra edilən Səyyar Kofi Evləri layihəsi çərçivəsində 20 nəfər, Azərbaycan Həmkarlar Konfederasiyası İttifaqı ilə birlikdə icra edilən demək layihə çərçivəsində 15 nəfər, Əhalinin sosial cəhətdən həssas qrupları üçün inklüziv və layiqli iş yerlərinin yaradılması layihəsi çərçivəsində 75 nəfər, Kəndlərdə cins heyvandarlığın inkişafı məqsədi ilə 200 nəfər, ABAD-la birlikdə icra edilən potensial abadçılara dəstək layihəsi çərçivəsində 23 nəfər, kəndlərdə agroturizmin inkişafı layihəsi çərçivəsində 15 nəfər və Kobiya ilə birlikdə icra edilən Qarabağ Koblar layihəsi çərçivəsində 29 nəfərin demək kiçik təsərrüfatının yaradılmasına nail olunmuşdur.